Ermənistan odla oynamağı dərhal dayandırmalıdır. Türkiye Müdafiə Nazirliyinin rəsmi Twitter səhifəsindəki Tovuzdakı erməni təxribatı ilə bağlı paylaşılan açıqlamada belə deyilir. Qeyd olunur ki, Dağlıq Qarabağı haqsız işğal edən Ermənistan indi də Tovuz bölgəsində atəşkəs şərtlərini pozub. Ermənistan bir qəhrəman Azərbaycan əskərimizi şəhid edib. Şəhidimizə Allahdan rəhmət diləyirik. Bütün azərbaycanlı qardaşlarımıza başsağlığı veririk, deyə Türkiye Müdafiə Nazirliyi qeyd edib. Türkiye'nin Xarici Nazirliği de mesele ile bağlı açıklama verip, Nazir Mevlut Çavuşoğlu resmi Twitter sayfasında bununla bağlı paylaşım edip, Ermenistan'ı ağını başına toplamağa, hücumlara son vermeye çağırıram diye Nazir qeyd edip, Türkiye Prezidenti Recep Tayyip Erdoğan ise beynəlxalq təşkilatları eləcə də qərb dövlətlərini meseleye ikiyüzlü yanaşmaqda ittiham edip, bildirip ki, bu cür dövlətlər ədaləti təmin edə bilməzlər. Suriye'de, Libya'da, Yemen'de ve daha halen devam eden pek çok insani krizde riyakarlığını, ilkesizliğini, çıkarcılığını ispatlayan ülkelerin dünyaya hak ve adalet dağıtamayacağını burada bir kez daha tekrarlıyoruz. Ermenistan'ın Azerbaycan topraklarına yönelik saldırılarını önlemek için kayda değer adım atılmıyor olması bunun örneklerinden biridir.